Hər vaxtınız xeyirli olsun əzizim vətənlər. Bugünkü mövzumuz bütün dünyanı cənginə alan bu pandemiya, yəni koronavirus haqqındadır. Təbii ki, bizim doğma Azərbaycanımız bu koronavirus bəlasından yan keçmədi. Əzizim vətənlər, yaşadığım İspaniya krallığı dünya reytinglərinə görə 3-cü yerdədir. Məhz ölü sayına və yolxan insanların burada həddindən artıq çox olduğuna görə. Əzizim vətənlər, İspaniyada yaşayan xalqlar, yəni İspanlar, şən, həyatlarını demək olar ki, bayramların içində, İspaniyada bayramların sayı hesabı yoxdur. Yəni burada yaşayan xalqlar, İspanlar, əhlikə yiyib içən, həyatlarını şən keçirdən xalqlardır. Bu koronavirus dövründə Pedro Sanchez və onun koalisyon hökuməti xalqa müraciət etdi və xalqı ciddi karantinə dəvət etdi. Beləliklə, İspaniyada ciddi karantin mövcud olmağa başladı. İspan krallığı koronavirusla mübarizəyə 400 milyard pul ayırdı. Təsəvvürünüzə getirin ki, burada gün ərzində 10.000, 12.000 adam yoluxurdu və 800, 900, hətta 1000 nəfər dünyasını dəyişirdi. Əzizim vətənlər, bunu görən İspan xalqı həqiqətən də ciddi karantinə tabi oldu. Bütün vətəndaşlar bu karantini, bu pandemiyanı ciddiyə alaraq nəzarət etdilər və bunun hal-hazırda biz nəticəsini görürük. Demək olar ki, axır vaxtlar İspaniyada ölüm sayı çox azalıb. Hətta o gün heç bir adam koronavirusdan dünyasını dəyişməyib. Əzizim vətənlər, düzdür, karantin rejimi hal-hazırda İspaniyada mövcuddur. Etap-etap karantini yığışdırırlar. Hal-hazırda vətəndaşlara icazə verilir ki, çıxıb geçsinlər, ailəlikcə çıxıb oynasınlar, idman eləsinlər, restoranın qapalı olmamaq şərti ilə terasalarda yığışıb, distansiya saxlamaq şərti ilə yiyib içsinlər. Amma karantin rejimi dediyim kimi hələ də mövcuddur. Amma nəzarətdə saxlanılır, insanların hamısı maskada gezir, hətta polis görəndə ki, hansısa bir vətəndaş maskasızdır, yaxınlaşıb ona maskanızı tax deyir. Əgər həmin vətəndaşda maska yoxdursa, onu cərimə etmir. Sadəcə maska təklif edir və ona maska verir. Və ciddi şəkildə distansiya saxlanılır. Əzizim vətənlər, bugün demək olar ki, İspan krallığı koronavirusla mübarizəni uğurla başa vurmaq üzrədir. Amma Azərbaycanımızda eşitdiyimizə görə koronavirusun ikinci dalğası başlayır. Bilmirəm, bu nə qədər doğrudur, ya yalandır. Amma onu deyə bilərəm ki, əzizim vətənlər, bəzi vətəndaşlarımız bu koronavirusu ciddiyə almadılar. Ona biraz ciddi yanaşmadılar. Koronavirusun karantini qutaran kimi insanlar küçəyə axışdılar. Distansiya saxlanılmadı, maskalar giyinmədilər və beləliklə yenidən bu koronavirus alovlandı. Əzizim vətənlər, Blaise Pascal'ın bir gözəl sözü var idi. O deyirdi, əgər Allah yoxdursa, mən ona inanıramsa, mən heç nə itirmirəm. Əgər yox, Allah varsa və mən ona inanmıramsa, deməli, mən hər şeyi itirirəm. Əzizim vətənlər, bu koronavirus əgər belə yoxdursa, bizim ona inanmağımız bizim heç nəyi itirməməyimizdir. Yox, əgər biz ona inanmırıqsa, biz həyatımızı itirə bilərik. Mən istəyirəm ki, bizim bütün vətəndaşlar bunu nəzərə alıb, ciddi yanaşsınlar bu məsələyə. Çünki mən İspaniyada bunun acı nəticələrini görmüşəm.
Elə şəhərlər var idi burada ki, inanın ki, kef edən xalqdan əsar alamət yox idi. Elə bil ki, şəhər ölü bir şəhərə çevrilmişdir. Əzizim vətənlər, biz başa düşürük ki, Azərbaycanda avtoritar rejim mövcuddur. Xalqımız çox kasıb, rəzalət içində yaşayır. Baxmayaraq ki, bu diktator İlham Əliyev bütün günü yalan danışmaqla məşğuldur. Hətta onun nəfəsi belə artıq yalanla gedib qayıtmır. Bu adam bütün siyasətini bu avtoritar rejimin ümumiyyətlə xüsusiyyətlərindən biridir ki, onların siyasəti yalan üzərində qurulur. Biz gördük ki, bizim xalqımız bir tikə çörəyə möhtac qalıb. Dünənki kadrları mən dəhşətlə izlədim Bakı şəhərindən. Bu, çox acınacaqlı bir vəziyyətdir. Mən bilirəm ki, vətəndaşlar var ki, əgər gündəli işə çıxıb işləməsələr, evdə onun ailə üzvləri az qalıb, acından ölər. Bu rejim təbii ki, Azərbaycanımızı görün nə günə qoyub. Əzizən vətənlər, bu pandemiya ümumiyyətlə avtoritar rejimlərə, diktatorlara demək olar ki, bir hədiyə oldu. Çünki istədikləri vaxtda görsələr ki, xalq biraz aktivləşib, xalq narazıdır. Elan edəcəklər ki, 300-500 nəfər yenidən yoluxub, yenidən karantin vəziyyətini elan edib, komendant saatı edə bilərlər və beləliklə Azərbaycanda onsuz da insanların azadlığı məhdudlaşdırılıb. Ümumiyyətlə Azərbaycanda insanların bir az da vəziyyətini, azadlığını məhdudlaşdırıb, Azərbaycanı böyük bir zindana çevirəcəklər. Bu dəhşətli bir haldır. Əzizən vətənlər, mən nə demək istəyirəm? Hələ ki, bu məsələyə ciddi yanaşmalıyıq. Karantin şərtlərini pozmamalıyıq. Və bilin ki, bir tikə vətəndaşlarını, bir tikə çörəyə möhtac qoyan iqtidar onsuz da ölümə məhkumdur. Bunun sadəcə olaraq, əzizən vətənlər, gec tezi var. Ona görə də sizi səbirli olmağa çağırıram, diqqətli olmağa çağırıram və bu koronavirusa qalib gəlməyimizi arzulayıram. Necə ki, artıq dediyim kimi İspanlar koronavirusla mübarizəyə qalib gəlmək üzrədir. Diqqətli olun, əzizən vətənlər, bu ölüm və ya qalım məsələsidir. Diqqətinizə görə hər birinizə təşəkkür edirəm. Sağ olun.